Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizlərə yerləşmə yeri baxımından yenə də çox əla bir ərazidə, əla təmirli, çox gözəl kupçalı həyət evimizi təqdim edirəm. Təqdim etdiyim həyət evi yerləşir Masazır qəsəbəsi Cantəpə adlanan ərazi. Bu ərazi də, yəni Xırdalan dairəsinə, eyni zamanda Masazır dairəsinə yaxınlığı ilə seçilir. Şəhərə ən yaxın ərazilərdən biridir. Xırdalan dairəsindən 1 kilometr, kilometrlik yarımlıq məsafəsi var. 142 ilə də arası hardasa 100 metr. Bu evimizin gözəl, geniş mətbəxidir. Qranit gördüyünüz bütün hissələr istipoldur. Pəncərələri öz həyətinə açılır. Çox gözəl, açıq tonlu təmir materiallarından istifadə olunmuş mükəmməl bir həyət evidir. Və bu ərazidə ölçüsünə görə ən ucuz təklif olunan evlərdən biridir. Eyni qaydada yenə də qiymətdə çox gözəl endirim olacaq. Koridoru kifayət qədər genişdir. Bu hissədə evimizin yerləşir, hörmətli izləyicilərimiz, belə bir gözəl qonaq otağı. Qiymət nəzərdə tutulub 110 min manat, amma bu ilkin qiymətdir. Yəni yaxşı endirim olacaq. Gəlin baxın, bəyənin inşallah. Ustanızı götürün, gəlin baxın. Qiymətdə razılaşmaq olacaq. Dəyərli izləyicilərimiz, indi isə baxın həyətyanı sahəsində sizlərə təqdim edim. Evimizin baxın belə bir gözəl xarici görünüşü var. Qoşa daşla tikilib, mərtəbə arası monolit betondur, fundamental tikilişə malikdir. Paket damdır. Belə bir həyətyanı sahəsi var. Həyət tamet daşlarla üzlənib. Yəni gələcəkdə istəsəz həyətdə baxın bu hissədə besetka da yığdıra bilərsiniz. Buradan 2 tamet çıxartsaz, rahat şəkildə dekorativ ağaclar, güllər də əkmək imkanı var. Gəlin qalxaq ikinci mərtəbəyə, ikinci mərtəbədəki otaqlarla sizləri tanış edim. Qiymət 110 min manat start qiymətdir. Nağd şəkildə satılır, daxili kredit yolu ilə satılmır, barter olunmur, nağd alışdır və qiymətdə də endirim olacaq. Evin dam hissəsinə çıxış var. Baxın, evdə təmirin rəng çalarları görürsünüz necə bir-birini tamamlayır. Qapıdır, laminatdır, aboydur, yaxşı seçilib. Və burada baxın qonşuluqda bir ev də var, bunu da göstərim sizə. Baxın bu evimiz də satışdadır. Qiymət 90 mindir. Yəni yaxın ev axtarsaz, ucuz ev kimi biz sizə o evi təklif edə bilərik. Qonşuluqdakı evlər də ki, baxın, yəni yaxşı evlərdir. Çox gözəl, çox səliqəli bir məhəlləsi var. 4 otaqdan ibarətdir. Və eyvan sahəsinə çıxışı da var. Hörmətli izləyicilərimiz, çalışdığım qədər sizlərə dolğun məlumatı qeyd etdim. Yenə də nə sualınız varsa zəng edə bilərsiniz.